Salam əziz müştərilərimiz, yeni sipariş gəldi. Paçka ilə, seriya ilə gəlib əldə edə bilərsiniz. 050 771 9355 əlaqə nömrəmizdir. Azərbaycanın hər bölgəsinə mal göndəririk. Yeni gələn sipariş. Bir seriyada 10 dənə 10 dənə olur. 12 dənə. Bax bu cür. Paçka ilə 12 və 10 dənə. Saylarlandı. Çeşidləri çoxdur, azmerləri iləndir. Hər seriyada paçka ilə olur, cibləri də var. Sədərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20. Qız üçün, oğlan üçün yeni gəldi. Götür. Topdan satışdır. Azərbaycanın hər bölgəsində mal çatdırılmamız var. Yeni gələn malımızdır. 050-771-9355 əlaqə nömrəmizdir. Bütün mallar 3 manat olan mağazamızda, Sədərəkdə. Xırdalanda və Löşbatanda filiallarımızda malımız gəlib əldə eləyə bilərsiniz. Bu cür çeşidlərdir. Bax, say ilə, paçqı ilədir. Topdan satış Azərbaycanın hər bölgəsində mal çatdırılmamız var. Yeni gələn sipariçimlərimizdir. Hansı bölgəyə istəsə çatdırılmamız var, rəngləri ilə, çeşidləri ilə əldə eləyə bilərsiniz. 050-771-9355 əlaqə nömrəmizdir. Mağazamıza da yaxınlaşa bilərsiniz. Sədərəkdədir mağazamız. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Ardı gəlir. Bu birinci partiyadır. Birazdan da yenə ardı gəlir. Kargodan malımız çıxdıqca ardı gəlir.